Salam əziz izləyicilər, hər həftə olduğu kimi Lentasın canlı yayınına sizə salam veririk. Canlı yayınımızda hər həftə bir məşhur qonağımız olur. Bugünkü məşhur qonağımız tanınmış müğənni, meyxanaçı Samirə Yusuf qızıdır. Xoş gördük Samirə xanım. Sağ olun, xoş gördük. Mən də hamını salamlayıram, izləyicilər və hamıya da sağlam həyat arzu edirəm. Niyə, bax ilk sualım mənim üçün maraqlıdır, niyə Samirə Yusuf qızı müğənni olaraq yox, meyxanaçı olaraq Azərbaycan tamaşaçısına belə deyək, tanındı? Çünki tamaşaçı elə daha çox sevdi. Yəni, meyxana ilə daha çox sevdi və meyxanada yeganə xanım olduğuma görə, ilk yenilik olduğuna görə insanlar daha fərqli qarşıladı. Və heç də mən bundan pis deyiləm, məmnunam. Tək əsas odur ki, millət xalq sevsin məni. Və xalq da mən sevir. Bugün sənətdə istədiyiniz yerdəsiniz yoxsa? Yox. Nə mani olur? Qısa və konkret yox. Çünki mənim savadımla, mənim bilik tərzimlə, mənim oxuduqlarımla mən daha fərqli bir yerdə olmalıydım. Amma yenə bugünə də şükür. Əsas yeri odur ki, Allahın yeridir. Allahın yanında, əsas o da Allahın verdiyi nimətlərdən can sağlığıdır ki, o da varımdır. Şükür olsun. Başqa yer Allah bilə məsləhətdir. Bir çox müğənnilərimiz illər sonra müğənnilik sənətlərinə gəldiklərinə görə peşman olduqlarını söyləyirlər. Və siz Samirə Yusuf qızı bu sənətə gəldiyinə görə peşman olmayıb ki? 50-50-yə deyərdim. Məsəl üçün, kəş mənim müğənniliklə bərabər bir qeyri peşəm də olardı. Köməkçi bir peşə, müğənnilik, yəni köməkçi peşə olaydı. Çünki müğənnilik ümumiyyətlə incə sənət, ümumiyyətlə efir, ekran, İnsanlara, belə deyək, cavan, gözəl və daha pozitiv, daha, belə deyək, şən müğənni lazımdır. Müəyyən yaşdan sonra artıq müğənni başlayır yavaş-yavaş geriləməyə və ən böyük də incəsənət adamı üçün ən böyük bəla və dözülməz bir dərd unudulmaqdır. Mən heç kimi unudulmağı arzu eləmirəm, amma əfsuslar olsun ki, bu sənət çox insafsızdır. Yəni, cavanlığı alandan sonra artıq qocalığı atır bir qırağa. Çox əfsus. Bu, hər bir insanda olur, öz-özünü tənqid edir, söylür ki, bu mənim bir ağılsızlığım oldu. Yəni, ağılsızlıqdan bu addımı attım. Və Samirə Yusuf qızın hansı addımı olub ki, bax, onu ağılsızlıq adlandırıb? Çox, çox addımlarım olub ki, mən onları ağılsızlıq adlandırıram. Ən birinci, insanlara inanmağım mənim ağılsızlığımdır. İkincisi, mənim səmimiliyim mənim ağılsızlığımdır. Gərək səmimi olmayasın. Ümumiyyətlə, gərək, özür istəyirəm, gərək biraz bizdə müəllimlər, belə deyək də, insanlar qarşısında olan, öncərgədə olanlar. Yəni, özlərini biraz belə tuturlar ki, göbunlar əl çatmazdılar, güya. Yəni, insanlar onları elə qəbul edir ki, telefonda zəng gelirsən, özü götürmür, kimsə götürür. Ya o insanı tapmaq mümkün deyil. Mən müğənni sənətçi dostumuzdur. Misal üçün, zəng gelirəm, telefonunu özü götürmür, kimsə götürür. Həmən deyərəm filan xama ki, zəng eləmişdiniz. Yəni, bu artıq bilirsiniz necə, bu özlərini əl çatmaz elə bilər. Yəni, səmimilik deyil də, biraz deyək, süni özünü hansısa bir mərtəbəyə qaldırmaq istəyirlər. Amma onsuz da zatən insanlar bilir ki, kim kimdir? Hər kəsən öz yerindədir. Yəni, bu iki mənim cəhətim, mənim ağılsızlığımdır. Mən bunları özümə bağışlamıram. Üçüncü ağılsızlığım odur ki, mən vaxtında, yaxşı işləyən vaxtında, yaxşı pul qazanan vaxtında özümə bir gün ağlamamışam. Yəni, dar gün üçün bir şey atmamışam arxaya. Üçüncü ağılsızlığım odur. Dördüncü ağılsızlığım odur ki, yoldaşım cavan rəhmətə gedib, 28 yaşından dul qalmışam. Elə o vaxtı mən ailə qura bilərdim və bir evin xanımı ola bilərdim. Dördüncü ağılsızlığım odur. Yəni, bax, bu ağılsızlıqlarımı özümə bağışlamıram. Yəni, yoldaşınız dünyasını dəyişəndən sonra həyatınızda bir bəy olmadı, yəni... Olub. Mən gizlətmirəm ki. Niyə də olmasın? Yəni, mən cavan xanımım, təbii, mən yalandan da desəm ki, yox, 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 mən mələkəm, göydən inmiş, iki dənə qanadım çatmır, amma buna heç kim inanmayacaq. Təbii ki, olub həyatımda.
istediğim bir insan olub, yəni qeyri-rəsmi münasibətlərimiz olub. Amma sonra müəyyən səbəblərə görə o insan da çəkilib kənara və mən də çəkilmişəm, oturmuşam. Evli bir insan idi o, həmin şəxs? Bəli, evli idi. Evli idi. Mən gizlətmirəm. Mən heç vaxtı bilirsiniz ki, yalan danışmağı sevmirəm. Və bizim də çox vaxtı söz söhbətimizə ona görə çürdü ki, mən ona deyirdim ki, sən misal üçün ailəvə daha çox vaxt ayırmalısan. Mən sənə üçün ötəri bir, belə deyək də, ötəri bir adamam. İkinci bir adamam. Amma sən əsas ailəndir. Ailəvə, mənə əgər istəyirsən, hörmət eləyəsən, birinci ailəvə hörmət eləməlisən. İnanın Allaha ki, vallahi billah bizim sözümüz də ona görə düşdü. Və elə o uzaqlaşan uzaqlaşdım. Belə. Yəni, məndə nədir odur? Bəs rəsmi münasibət olmadı? Yəni, elə bir şey olmadı ki, Samirə xanımla ailə həyatı qurmaq istəsin? Yox. Oldu, o vaxt oldu, cavan vaxtı. O yoldaşım təzə rəhmətə gedəndən sonra oldu. Qəbul eləmədim. Belə deyək ki, münasib olmadı. Amma olsa, niyə də yox? Mən yəni, ona etiraz eləmərəm ki, bir gözəl insan ola, mən demirəm ki, belə milyonlar içində batan bir adam, təbii ki, milyonlar içində batan adam gəlib mənə tapan döyür, onu gedib 17-18-20 yaşında xanım tapacaq və pulunu ona xərcləyəcək. Yaş demişkən, Samirə xanım, sizin üçün yaş fərq önəmlidir mi bax sevgidə? Yox. Ümumiyyətlə, qadının ümumiyyətlə yaşı yoxdur. Yox, qarşı tərəfin söhbətidir. Qarşı tərəf... Yəni, özündən yaşca neçə yaş balaca ola bilər bəy? Uzaq 10 yaş. Yəni, 15 yaş bir balaca bəylə sevgili olmaz. Yox, biraz düz gəlmir də. Çünki baxışlar fərqli-fərqli olur. Onun çılğınlığı, onun o, belə deyək də, o belə uşaq xasiyyətlər, nəm qıskanıram, neynirəm, belə gic-gic şeylər mənə çatmır. Yəni... Münasibət normal, yəni səviyyəli və elit. Qadın müğənnilərimiz də var ki, söylürlər ki, mən kasıb bir bəylə ailə həyatı qura bilmərəm, hətta sevgili də ola bilmərəm. Bəs siz necə? Niyə? O kasıb bəyim adam deyil. O kasıbın bəyim, o kasıbın ürəyində olan, belə deyək də, kasıbın bu boyda ürəyi var, milyonlara dəyən ürəyi. O dövlətinin pulu çox ola bilər, amma onun ürəyi kasıbın ürəyi kimi ola bilməz. Kasıb elə ürəyinin böyüklüyündən kasıb olub. Yoxsa elə o da milyoner olardı. O da qəpiklərini yıxsaydı, manatlarını yıxsaydı, o da milyoner olardı. Çünki kasıb yerini bilməyib. Gələ, ara gəldi, xərcləyib, onu ora, bunu bura. Allah kasıba versin, qurban olun kasıb. Niyə də yox? Elə kasıb yaxşıdır. Müğənnilərimiz, elə müğənnilərimiz var ki, söylürlər ki, sənətdə uğurlu olan insan şəxsiyyətdə uğurlu olmur. Olar. Çünki Allah bir adama iki şeyi birdən vermir. Ya elə, ya belə. Ya pulu, belə bir misal var da. Deyir ki, istedadlılara kömək eləyin, istedadsız özü qabağa gedəcək. Yəni, istedadsız onsuz özü yol tapıb haradansa keçəcək. Amma istedadlı həmişə dayanır, kənarda gözləyir. Ki, ay, mənim sənətim var, mən oxumuşam, ali savadım var, diplomum var, belə işlər görmüşəm, belə əməklər qoymuşam. Özləri qoy görün, mənə nə vaxt çağıracaqlar, ya mənə nə vaxt öz yerimə təyin edəcəklər. İstedadlı onu gözləyə-gözləyə, bir də görür ki, əlvida. Yəni, hər şey qutardı. Amma istedadsız hər tərəfdən yol tapır, keçir qabağa. Bir də görürsən ki, gəldi, istedadsız çıxdı başa. Ay can, ay can. Yəni, bilirsiniz necədir? Çalışıb, ümumiyyətlə, bu, belə deyək də, insanlara düzgün, onsuz da bu, belə olub, belə də gedəcəyi, həmişə, ax, o ədalət belə deyib, biraz geridə qalıb da. Haqq sapı o qədər nazilir ki, düzdür, üzülməsə də, amma insan özü üzülür. Yəni, belə olub, belə də olacaq. Nə mən heç nəyə dəyişəməyəcəyəm, nə siz heç nəyə dəyişəməyəcəksiniz. Samirə xanım, bax, özünüz bu sənət yolunda bir çox çətinliklərlə üzləşdiniz, amma bir müddət öncə qızınız da müğənniliyə fəaliyyətinə başladı. Nəcə bir cazə verdiniz? Artıq başlamadı, artıq onu elə orada da dayandırdım. Biraz nəsə marağı var idi, belə deyək də, istəyirdi nəsə eləmək. Amma bilirsiniz ki, mən düz danışanam, bəzi müğənni xanımlarımız kimi qızımı, belə deyək də, qənddən döndərib şokolad eləyə bilmərəm də.
Yani ben bilirim bu kentti. Ben bunu ne kadar da don giyindirsem bu şakala da olmayacak. Gördüm ki bunun o yoktu da bunda. O istedat yoktu. Ses var, ses hamıda var. Kimde yoktu? Hamıda ses var. Sadece o ses cilalanmalıdır, işlenmelidir. Yaxşı, ben bu savad almışam da, ben okumuşam. Ben uzun iller təcrübə keçə-keçə gəlib olmuşam Samirə. Axı sən hələ, belə deyim, heç nə bilmirsən. Həm də o artıq elə yaşdadır ki, 30 yaş artıq gecdir sənə üçün. Əgər başlamaq istəyirdisə, gərək 20 yaşından başlayardı. 18 yaşından başlayardı. Və artıq 30 yaşında nəyəsə çatardı. Yəni, ailə həyatı qurmamışdan. Ailə həyatı qurmamışdan. Ümumiyyətlə, ailə ilə sənət qətiyyən düz gəlmir. Üst-üstə düşmür. O, deyirlər, mənim ərim var, mənim ərim var. Mənim ərim belə, mənim ərim. Mən ərli qadına. O, ərli qadın. Ərin necə sən qoyur ki, sən gəlirsən aylarla, illərlə haralardasa gəzirsən, oturursan, pul qazanırsan, neynirsən. Ərin də oturur evdə gözləyir ki, arvad pul gətirəcək. Ailə ilə sənət tutulur. Tutmur. Vallahi tutmur. Mən elə şey, misal üçün, qəbul eləmirəm. Ona görə də ya odur, ya budur. Mən həmişə... Yəni, qadın müğənin həyat yoldaşı olmamalıdır. Bilirsiniz, bəs nəyə görə deyirəm ki, Allah bir tərəfdən verəndə bir tərəfdən alır. Əgər bu insan sənəti seçirsə, deməli, xoşbəxtliyi alır Allah əlinə. Yəni, elə müğənilərimiz var ki, həyat yoldaşları da var. O çox təsadüfi bir şeylərdir. Çox təsadüfi. Yəni, əksər 98% belə deyək ki, ailə normal deyil, düzgün deyil. Yani həyat yoldaşları olsa belə də o ailə normal bəli, deyil. Bəli, normal deyil. Amma 2% ola bilər ki, bəli, indi orada indi muğam ifaçısıdır, belə deyək. Yəni, onlarda belə deyək də, əvvəldən elə ailələri normal olub, sadəcə elə, yəni bundan da ikinci bir pul geri kimi gəlir mən belə ki, istifadə edə bilər. Bəs nedir həyat yoldaşlarına danışırlar ifrərdə? Danışmalıdırlar da. Danışmalıdırlar. Bəs nədən danışsınlar? Onlar onu danışmalıdırlar ki, insanlar desin ki, görsə, filan kəs necə tərbiyəli, ağıllı, təmiz qadındır. Nə olsun ki, oxuyandı? Mən misal üçün yanıma gətirirəndə qız xeylaqlarını, analar çox vaxt gətirirdilər ki, Samirə xanım, məşğul müğənnə olmaq istəyirəm. Həmişə birinci onu deyirdim ki, siz hər bir şeyə hazırsınız qızınız üçün. Deyirdim, misal üçün, nəyə? Deyirdim, çox şeyə. Sabah qızın səfərlərə gedəcək, ora gedəcək, bura gedəcək, efirlərə çıxacaq, kişi cəmiyyətinin içinə çıxacaq, kişi məclislərinə girəcək, qəbul edəcəksin. Ah, yox, yox, yox. Deyirdim, yox, yox, biz onda sən nə istəyirsən? Sən istəyirsən, sənin qızın o, belə deyək, kiçik bir çevrənin içindən ulduz olsun, çıxsın. Olmayacaq, mümkün deyil. Ya gərək bu insan pulu fikirləşməsin, ancaq sənət fikirləşsin, ancaq efirlər üçün oxusun. Yəni, toy gedməsin, yəni bizim bir çox müğənnilərimiz toy müğənnisi olmayıblar. Ancaq sırf efir üçün, ekran üçün və belə deyək, kariyer üçün işləyiblər ki, kariyer olsun. Amma pulu fikirləşirsə, artıq orada ikinci bir şeydən danışmağın adı yoxdur. İstərsəməz o pul olan yerdə hər bir şey olur. Təbii. Samirə xan, bax, bir müddət öncə elə sizin əyləşdiyiniz stolda müğənnə Nadir Qafarzadə əyləşmişdi. Belə bir açıqlama verdi ki, şov biznesdə tanınmış olmaq istəyirsənsə, əxlaqsız olmalısan. Yəni, qadınlardan söhbət gedir. Yəni, ola bilər işlərində neçə faizi təmiz olsun, əxlaqlı olsun, amma məşhur olmaq istəyirsənsə, əxlaqsız olmalısan. Bu fikri də, belə deyim, şov biznesdə çox müzakirə olundu. Siz necə fikirləşirsiniz? Valla, mən deyərdim ki, yazıq qadınların adı çıxıb. Hı-hı. Yazıq qadın müğənnilərin adı çıxıb. Bu saat kişilər moddadır, belə dəbdədir. Elə istəyir kişi, istəyir... Bu saat kişilər daha çox əxlaqsızlıq eləyir, nəinki qadınlar. Yəni, artıq yazıq qadınlar çəkilib arxada dayanıb, arxa planda. Daha çox, o belə deyidi, atlanıb çən qədələr gedir qabağa. Yaşı o biznes söhbət edir. Bəli, bəli. Yəni, əxlaqsızlıq onsuz da baş alıb gedir. Onsuz da baş alıb gedir. Xüsusən də ki, mən belə deyim, yenə də deyirəm. Qızlar, qadınlar qalıb bir kənarda, artıq o cavan oğlanların vaxtıdır, əyyamıdır. Neyə? Dövrən belə gəlib. Biz də barışırıq.
məcburuq. Həmin o insanlarla bir səhnədə bölüşürük, bir məclisdə bölüşürük. Amma fakt budur da. Samirə xanım, söylədiniz ki, valideynlər bəzən övladlarını məmiyama gətirirlər, baxasız. Bəs tək istedadla bir qadın müğənni tanımış ola bilərmi? Tək səsi olsun. Onda gerek o tək səsi olan xanımın güclü bir atası, əmisi, dayısı, yəni güclü gəlir mənbəyi olsun. Ki o xanım ancaq sənətlə məşğul olsun və o sənətdə o karyerasında irəlləmək üçün o mayanı, maddi vəsaiti özü-özünü təmin eləsin. Kimdənsə almasın o pulu. Yəni təbii bu sponsor tapması onun belə deyə də dırnaq arasında sponsor. Sponsor tapması onun və yaxud kimlərəsə gedib məclisdə yanında əyləşməsin. Özü-özünü əgər maddiyyətləşdirə bilirsə, olar. Amma yenə dedirəm, maddiyyat orada mütləqdir, qaçılmazdır. Siz bilirsiniz ki, bir mahnını ərsiyə gətirmək neçəyə başa gəlir, bunun klip çəkilişi var, bunun efirlərə bıraxılmağı var, radioda mahnının səslənməyi var. Bunlar hamısı vəsait tələb eləyir. Və bu vəsait də əgər bir tərəfdən sənə kömək gəlmirsə, deməli, onda evin içində olmalıdır. Ya atamı, ya dayımı, ya əmimi. Mən deyilə gəlir ki, o imkanı olan bir ailə, ziyalı bir ailə, misal üçün, heç istəməz ki, övladı müğənni olsun. Yenə də ona köməkçi bir elə belə hobbi kimi baxar. O istəyər övladı diplomat olsun, Milli Məclisdə deputat olsun, səfir olsun, həkim olsun, ali savadlı və yaxud turizmdə böyük bir yüksək rütbəni tutsun və o vəsaitini o barədə sərf eləyər. Çünki yenə dedirəm, bu müğənniliyin onsuz axırı yoxdur. Onsuz axırı unudulmaqdır. Yaşdaşandan sonra unudulmaqdır. Bu çox, belə deyim, çox insafsız bir sənətdir, çox insafsız. İnsanı elə məhv edir ki, insanı elə, belə deyim, çırpır yerə. Məcbur olursan ki, o belə deyim, keçmişə ancaq xatirələrə baxırsan, vaxtından qabaq insanı, belə deyim də, öldürə bilər. Bu, unudulmaq. Çünki incə sənət adamı, səhnə adamı, səhnəyə öyrəşən adam. Bir dəfə heç yadımdan çıxmaz. Mənim bibim qızı, Allah rəhmət eləsin, bilirsiniz ki, Safra İbrahimov mənim bibim qızı idi. Onun bacısı Rubaba nağara çalanı idi, Zolotka. Qız toylarını o idarə edirdi. Mən rəhmətli Şövkət xanımı, Rubaba xanımı vaxtından danışıram ki, bərabər Rubaba xanımla çox toylara da gedirdi. Bütün, belə deyək, qız oxuyanlarını, İndi xalq artistlərinin hamısını toyxanadan, belə deyək, məktəbdən o çıxardıb, Rubaba xanım. Yaşdaşmışdı artıq, 70-dən çox yaşı var idi. Bir dəfə mən toya hazırlaşırdım gedməyə, o da bizdə idi. Dedi ki, ay qızım, elə əllərim gecişir, elə istəyirəm bir toy çalım. Heç pul verməyi, pul istəmirəm. Amma gedək bir dənə toy çalım, əllərim gecişir, darıxmışam, burnumun ucu göynəyir toy üçün. Onda mən fikirləşdim ki, ay dadı bir dadı, oradan da bu sənət necə insafsızdır. Bu insan vaxt var idi, toyxanaya girəndə qadınlar ayağa qalxırdı ki, Zolotka gəldi, Rubaba xanım gəldi. Amma indi bu deyir ki, əllərim geçişir, bir toy çalmaq istəyirəm. Görün nə qədər insafsızlıqdır. Allaha qurbanım. Amma həkim qocalısıdır. 80 yaşı da olsa, 70 yaşı da olsa, həkim həkimdir. Və yaxud diplomat diplomatdır, səfir səfirdir, müəllim müəllimdir. Yəni, onlarda qocalıq, cavanlıq rol oynamır. Samirə xanım, üzr istəyirəm. Müğənni Rəqsanə İsmailova bir müddət öncə söylədi ki, müğənnilərimizin çoxu gəlir bura, söhbət qadın müğənnilərdən gedir. Gəlirlər bura, əksəriyyətində həyat yoldaşları var, ərli qadındırlar, amma burada yaxşı hərəkətlər eləmirlər. Bu fikirə münasibətiniz necədir? Mən Rəqsanə çox istəyirəm. Rəqsanə düz danışan qızdır və yaxşı xanımdır. Mərd qızdır. Rəqsanənin sözündə həqiqət var. Çox həqiqət var. Amma çoxu da söylədi ki, kəş ad çəkərdi. Kimlərədir, konkret kimlərə mi bağlı? Bilirsiniz necədir? Bu ad çəkmək elədi ki, yalçın o adları mən də çəkə bilərəm. Amma artıq bunun dalında çox böyük bir müharibələr dayanır. Çox böyük müharibələr dayanır. Və o müharibələrə tab gətirmək bu saat mənim gücüm üçün deyil. Yəni, sən özün mənim
vəziyyətimi bildiyi və görə mən o söz deyirəm ki, bu o müharibələrə mən tab gətirəmərəm. Çünki gücüm yoxdur. Onsuz da bir tərəfdən çox sıxılıram. Bir yandan da o sıxıntılar üstümə düşsə, bəlkə də dözmərəm. Amma Rəqsanənin sözündə həqiqət çoxdur. Yəni, yenə də deyirəm, ərlərini burada qoyub, gedib Rusiyada 5 dənə, 10 dənə kişinin içində məclisdə oturub, yalandan ona konsert demək. O konsert deyil. Başuza dönüm. Mən elə şeylərə çox gedmişəm. Çox keçmişəm. Mən də Rusiyada işləmişəm. 5 il mən Rusiyada işləmişəm Moskvada. Mən də olmuşam. 15-20 kişi yığılıb kafedə, restoranda balaca bir afişa vurublar. Oktayla Samirənin konsertidir. Bu konsertdir. Konsert bilirsin nədir? Konsert mən oxumuşam Kremlevski zalda. Sərxan Kərəmoğlu ilə. Nəsibə teatrı ilə. Nəsibə Zeynalova teatrı ilə. Bəli. Kremlevski zalda, Kreml sarayında biz çıxıb oxumuşuq. Səhnədə oxumuşuq. Həmin o səhnədə Hüseyin Dəriya da olub, rəhmətli, Yaşar Nuri da olub. Yəni bizim bir çox Nüşabə Əliskərli də olub, bir çox müğəllimlərimiz olub. Konsert odur. Alqışlayırlar və gül gətirib verirlər sənə. Konsert odur öyle ki, 20 nəfər kişi oturub içki məclisi vırır orada, yer içir və çağırır səni bir dənə 5000 bura getdi, bir dənə 100 dollar bura getdi, bir dənə bura getdi. Bu konsertdir, bu konsert deyil. Bu gəlir mənbəyidir. Sadəcə olaraq gedib restoranda 5-10 nəfər kişinin qabağında oxuyub, fonogramanı yəli belə canlı oxuyub pul qazanmaqdır. Amma təbii ki, bunu nə ər görmür, nə qardaş görmür, nə atı. Mən, misal üçün, gedib pul qazanmağa, Rusiya konsertə gedib. Rusiya konsertə getməyib, Rusiya gedib işləməyə pul gətirməyə. Təbii, mən başa düşürüm hamını, vallahi başa düşürüm, dəstəkləyirəm də. Evə pul gətirməyə lazımdır. Amma da çox ərləri də qabaqlarında belə pərdə eləməsinlər də. Ki, mənim ərim var, mənim ərim var. Mənim ərim var, amma mən gedib kişilərin qabağında oxuyub pul qazanıb gətirirəm. Nə qədər düzgündür. Mən qəbul eləmirəm. Mən kişi olsaydım, mən qadımı qoymazdım gedib kişilərin qabağında oxusun. Möhmət də qadımı qoymazdım, müğənni olsun. Mən gedərdim, hamballıq eləyərdim. Daş daşıyardım. Nə bilim, yer süpürərdim, zibil atardım. Mən evimə çörək pulu gətirərdim, mən qadımı qoymazdım ki, geçsin 15-20 kişinin arasında girsin, otursun, onun biri qoluna atsın, boynuna, başını qucaqlasın ki, səndən bir dənədir, bu üçün ki, içkili-içkili gəlsin, nəfəsini toxundursun sifətinə. Bu iş deyil axı. Mən şəxsən yenə dedirəm, mən kişi olsaydım, onu qoymazdım. Qəbul eləməzdim belə şey. Yəni, helələrin Samirə xanım ailə saymır. Samirə xanım saymağı nə deyir ki? Onlar özləri özlərinə ailə sayırlar da. Zatən elə xoşbəxt olar olurlar. Valla, əsas odur ki, pul gəlsin. Ərin, mərin dəxili yoxdur. Əsas odur pul gəlsin. Və salam. Cavanşir Məmmədov bir müddət öncə açıqlama vermişdi ki, kişi müğənniləri yanında apardıqları qadın müğənnilərin müxtəlif yollarla istifadə edirlər. Yəni, başqa, belə deyim, elində deyim, onları satırlar. Yollab da açıq alver də olmaz. Amma olub belə şeylər də olub. Olub, görmüşük də, eşitmişik də, şahidə də olmuşuq. Yəni, o da insanın özündə asılıdır. Əgər mən ona istəmirəmsə, yalçın mənə güclə tutub gəyə bilməz ki, sən, misal üçün, get filan kəsin oturub bir süfrədə bir fincan qəhvə içkinə, ya çörək yeginə. Təbii ki, insanın özündən asılıdır. Bilirsin, yalçın onu deməsə heç vaxt. Bilirəm, əstəğfurullah. Yəni, misal üçün deyirəm də, yalçın olmasa Həsən olsun, Hüseyin olsun. Heç kimi, heç kimi güclə nəyəsə vadar eləyə bilməz. O insanın o qanından o axırsa, o onu vadar eləsə də, eləməsə də, onsuz gedəcək, onsuz eləyəcək. Onsuz ələ, o, belə deyək də. Amma, belə deyək, o, yenə də deyirəm, o belə kiçik məclislərdə olur elə şeylər. Böyük toylara gələn kişilər, belə deyək, əks cinsi nümayəndələri çoxsa ailə ilə gəlir. Arvadlarının qorxusunda heç oxuyana yaxınlaşmırlar. Valla, billah, mən dəfələrlə görmüşəm. Müğənni Mənzurə Musayevə bu yaxınlarda bir açıqlama verdi ki, duet oxuyanlar bir-birlərinə sevgilidir. Oy, nə yaxşı. Mən də Oktayla sevgiliyəm. Yox, yox,
Çoxsu yox. Yox. Mən deyərdim, daha bəlkə de hiç 80% yox. 20% ola bilər, amma 80% yox. Biz Oktay'la uzun illər Rusiyada, orada burada olmuşuq, bir otaqda qalmışıq, bir qabdan çörək yemişik. Amma ki, Allah şahidimdir ki, yəni bizim aramızda dostluqdan başqa bir münasibət olmayıb. Heç ola da bilməz, çünki işlə o düz gəlmir. İşdə ki, o deyir, işdə məhabbət macərası film var. İşdə məhabbət macərası alınmır. Mümkün deyil. Bir dəfə bizim başımıza gəlin, mən bir musiqiçi dostum, biz Ərəbistanda olanda, 3 il Ərəbistanda işləmişdim. Orada bizim bir rəqqasə xanımız var idi. Rəqs edirdi. Nəsə bu musiqiçi ilə bunlar sevişdilər. Bir-birlərini nəsə sövdülər, qurdular, bir-birlərini sövdülər. Və biz bu xanımı məcbur eləyə bilmirdik ki, o Ərəb paltarı gelib səhnəyə çıxsın oynamağa. Adicə paltarla çıxırdı. Sonra dedi ki, yox da bəs mən, bizim münasibətimiz ciddidir. Biz ailə qurucuyuq. Ona görə mən daha səhnəyə çıxmayacağım Ərəb paltarında. Və biz məcbur olduq, bilet aldıq, o qızı göndərdik Bakıya. Sonra həmin o musiqiçi gəldi Bakıya, ailə qurdular. Nə çox xoşbəxt bir ailələri var, övladları da artıq böyüdü. Yəni, onu sənətdən çəkindirdi, sonra ailə qurdu oyuna. Çünki alınmır. Sənətlə, yəni, əgər bir yerdə işləyirsənsə, bir yerdə işləyirsənsə, orada artıq münasibət oldu, orada başqa söz-söhbətlər çıxacaq. Mütləq çıxacaq. Kim o sənə baxdı, bu sənə baxdı, bu sənə niyə gəldi, qulağına nə dedi, vay, sən çıxdın, hara getdin, haradan gəldin, bunlar mümkün deyil. Samirə xanım, bir çoxları sizin taksi kimi fəaliyyət göstərməyinizi reklam kimi adlandırdı. Hı-hı. Amma mən əldə etdiyim məlumata görə siz artıq bir taksi şirkəti ilə müqavilə imzalamışsınız. Bəli. İstəyərdim bu arada özünüz danışasınız. Mən ümumiyyətlə, yenə də günü bugün də qarşılaşıram elə insanlarla, müştərilərlə. Minirlər maşına deyirlər ki, vallah biz elə bilirdik, bu şoudur. Hamısına da bir söz deyirəm ki, kaş şou olaydı, kaş. Bəli, mən 820 taksi xidməti ilə bu yaxında tanış olduq və çox xoşuma gəldi o şirkət. Hələlik ki, biraz işləri yavaş-yavaş yoluna, qaydasına düşəndən sonra mələ biləm ki, öndə gedən xidmət şirkətlərdən biri olacaq. Çox gözəl bir şirkətdir, yaxşı bir, yaxşı da belə deyək, sərf eləyən onların qaydaları var. Bütün sürücülərə də, müştərilərə də hər tərəfli sərf eləyir. Amma kaş ki, bu mənim işim müvəqqət olaydı. Kaş ki. Kaş ki, tezliklə bitəydi. Allahdan arzu eləyirəm ki, tezliklə bu iş bitəydi. Mən taksidən uzaqlaşaydım, yenidən o belə deyək, qızğın toylarımıza başlayaydıq. Bax, bu yaxınlarda əməkdar... Amma bir dənə sənə söz deyim, elə sözü kəsirəm, üzr istəyirəm. Yeri gəlmişkən. Bu yaxında Mənzura Musayeva, mənim çox hörmət elədiyim bir müğənnə, dostum, belə deyək, çörək kəsdiyimiz bir xanım, bir kanalların birində verilişdə oldu. Və mənə onu təsadüfi xalam dedi. Xalam dedi ki, Mənzur Hüseyin adı çəkib verilişdə. Və heç də belə mənim xoşuma gəlmədi onda aşağı. Mən girdim YouTube-a, o verilişə baxdım. Deməli, Mənzura xanım orada belə bir söz deyib ki, orada aparıcı sual verib ki, bəs bu, siz nə ilə dolanırsınız? O da deyir ki, mən neçə illərdir oxuyuram 15 yaşından, niyə də olmasın? Yəni, mənim başqa biznesim də var, gəlir yerim də var. Hə, yəni, niyə də olmasın? Və sonra da, misal üçün, bizim bir çox müğənnilərimiz var, 30 ildir səhnədədir, 30 ildir toylar oxuyurlar. Bəs o qazandığımız pullarını, sonra da qayıt günü burdan ki, ay Samirə, heç mən yoxum orada. Ay Samirə, sən niyə vaxtında özü bir gün ağlamamısın? Ondan da qaba qayıtdır ki, gedib taksi xidmətində işləyirlər, taksili eləyirlər. Sabah səni kim toylar aparacaq? Boşa çıxmadı mı? Yəni bu, sən cəmatə deyirsən ki, Samirə toylar aparmayın, da Samirə taksi sürür. Samirə taksi sürür də, da Samirə əri ola-ola gəyib başqaları ilə hoqqalardan çıxmır ki. Samirə başqa iş görmür ki. Samirə halal zəhmətin qazanır, əlinin zəhməti ilə. Gecə gündüz rol arxasındadır, gözləri ağrıyır yola baxmaqdan. O belə deyim, nə isti xorə yemir, nə isti çay içmir.
Samirə öz zəhməti ilə balalarına çörə yaparır. Bunu efirdə deməyin nə mənası var ki? Deyir, burada gizli nə var ki, hamı bilir də. Dedim, ay qız, hamı bilir, başa çürəm. Amma sən nəyə görə deyirsən ki, sən taksi işləyir, sabah sən kimdə toy aparam. Toy aparan aparacaq, aparmayan aparmayacaq. Gök, elə pisa toylarımız elə başımızdan aşırdı ki. Apar, bunu cəmaata niyə sən bu yolu göstərirsən ki, sabah sən kim aparacaq toyları? Bu düzgün deyil. Mən şəxsən Mənzura xanımdan çox incidim bu sözdən görə. Çox incidim. İndi yaxşı orada dedi, ay Samirə, 30 ildir sən yığdığına. Mən 30 ildə pul yığmışam, ay Mənzura xanım. Sən bilirsən ki, mən heç vaxtı nə 2000-ə, nə 3000-ə, nə 5000-ə, nə 10000-ə toy getməmişəm. Mən işləmişəm sexdə, belə deyil də, bizdə sex deyirlər. Sexdə, şatlıq evlərinə proqrama getmişəm. 100 manat, 120 manat, 80 manat. 2 dənə, 3 dənə yeri gedirdim. Axşam ondan da gələndə maşının yanacağı, maşının gündəlik pulu, leasingin, canım sənə düşsün, salonum, giyimim, keçimim, evə biraz bazar, söylə bir qəpik də qalmadı. Samirə hansı pulları yığıydı? Yox, Samirənin ikinci bir evi də var idi. O da oğlum əməliyyata düşəndə getdi. Bir gecənin içində satıldı. Qızıllarım da onda getdi. Bir Samirə indi nə yaxşı, başqa bir gəlirim, biznesim yox, eləməmişəm də. Olmayıb imkan eləməmişəm. Olsaydı eləməzdi. Mən də istəyərdim ki, başqaları kimi gedim orada-burada, o məclislərdə girim kişilərin arasına 5-10 min qazanım, yığım, çıxım gəlim, verim misal üçün bir dənə maşın yuma yeri alım, ya bir salon icarəyə götürüm, ya bir nəsə eləyim. Mən də olmayıb elə imkan eləməmişəm. İndi bunu durub efirdə belə demək olmaz axı ki, ay Samirə, 30 ildə işləyirsən. Mənim şəxsən qətiyyən xoşuma gəlmədi onun danışığı. Düz özünə yenə də dedim, çox böyük hürmətim var və həmişə də səmimiyyətimiz olub arada. Hı-hı. Amma mən şəxsən çıxıb efirdə elə demərəm ki, ay Mənzurə, niyə sən vaxtında bunu eləməmsən? Qınamaq asandır, məsləhət vermək asandır. Amma özünü onun yerinə qoymaq çətindir. Valla. Hüsamir xanım, hazırda neçə min kredisiniz qalıb? Belə deyir də, Yalçın, çox, artıq demək olar ki, çox azaltmışam, çox azaltmışam. Bir, üç aydan sonra iki, üç dənə kreditim qutarır. Axır üç ayları qalıb. Üç kreditim qutarır. Ümumiyyətdə götürsün, neçə mindir? Ümumiyyətdə götürsəm 15 min mənim borcum var, bu dəqiqə, hal-hazırda. İndi mən o 15 minə görə məcbur olub evimi satıram. Ki evim satılsın ki, mən bunları verim. Eyb yoxdur, mən sonra... Neçə minlik evi neçəyə qoyursunuz indi satışa? İnanırsınız ki, 130 minlik, 125 minlik evimi bu dəqiqə 100 minə verirəm, Allahın da olsun. Yəni orada elə mənim həyat yanı sahəm 5 sotdur. Orada o sotun bir qiyməti, bir sotu 25 mindir. Mən heç evimin pulunu almıram, ancaq o yerin pulunu da çalmıram. 100 min elə deyirəm ki, tək ki satılsın, mən oradan 15 min borcdan verim, qutarım. Hansı ərazidə yerləşir? Rahat nəfəs alın. Ev hansı ərazidə yerləşir? Əhməddədə, düz metron yanında. Allah özü kömək olsun, amin. Samirə xanım. Amin. Minnətdaram ki, bu günlər gəldiniz, dəyərli açıqlamalar verdiniz. Çox sağ olun. Sonda Lentazın canlı yayımında izləyən izləyicilərimizə sözünüz nə olardı? Əzizlərim, birincisi, çalışın ki, həmişə öz ürəyinizin səsinə qulaq asın. Heç kimin deməyinə fikir verməyin. Kim nə dedi, kim nə danışdı, kim neynədi, heç kimə dəxli yoxdur ki, sən evində bir stəkan çayın var ya yoxdur. Çalışın ki, özünüzə günahlayın. Çalışın ki, canınızın qədrini bilin. Çalışın ki, sevdiyinizi əl üzdən buraxmayın. Sabah o peşman olub təpəvizə döyəndə, uca gecə olacaq. Və bir də ki, gözünüz bizdə olsun, Lentazda. Teşekkürler.